108 sayılı Ağstafa Daire Seçki Komissiyasının məntəqələri ölkəmizdə fevralın 7-sində keçiriləcək növbədən kənar Azərbaycan Respublikası Prezidenti seçkilərinə tam hazırdır. Dairənin bütün məntəqələri Mərkəzi Seçki Komissiyası tərəfindən bütün avadanlıqlar və ləvazimatlar ilə təmin edilib. 108 sayılı Ağstafa Seçki Dairəsinin aşağı seçki komissiyası üzvlərinin iştirakı ilə təşkil edilmiş treyninglər bugün başa çatıb. 108 sayılı Ağstafa Daire Seçki Komissiyası üzrə 47 məntəqə var. Bu treyninglərdə 235 nəfər məntəqə üzvü treninglərdə iştirak etmişdir. Treninglər seçki günü seçkinin gedişatını və yekun protokolunun hazırlanması üçün çox əhəmiyyətli bir gedişatdır. Elvin Qudratov, Kamran Əskiparalı, Rüfət Tağıyev bu gün informasiya proqramı üçün.